Sovyet döneminden Hövsans Üçlük Savxozu adlandırılan, hazırda ise iki hissəyə ayrılmış, əslində ise özü var adı yox qəsəbəsində məskunlaşan vətəndaşların Xəzər rayonuna ait hissəsindən bəxti gətirmiş, Suraxanı rayonu hissəsindən isə bəxti gətirməmiş desək ki, yanılmarıq. Suraxanı rayonunun bundan əvvəlki icra başçısından təngi gəlmiş bu vətəndaşlar keçmiş başçının yerini dəyişdirilməsi xəbərini az qala bayram edirdilər. Çox keçmədi ki, yeni təyin olunmuş başçı keçmiş başçının adətlərini yenidən təzələdi. Baxımsız vəziyyətdə qalan sakinlər çarəsizlikdə media qurumlarına üz tuturlar ki, səslərini ölkə prezidentinə bu yolla çatdırsınlar. Bu qəsəbədə yolların bərbad olmasından şikayət edənlərdən tutmuş qaz, su, məktəb probleminə qədər həmçinin əllərinin qabarı ilə qazandıqları halal pulu ilə material alıb tikintiyə başlayan vətəndaşların xəbərdarlıqsız tikililərinin sökülməsindən narazı qalanlara qədər şikayətçilər var. Şikayətlər əsasən də yeni icra başçısının bu insanların problemlərinə biganə qalmasından, söz verib əməl etməməsindən, tikintiyə nəzarət üçün əraziyə təyin etdiyi şəxslərin öz başınalıqlarından ibarətdir. Vətəndaşların müraciətləri əsasında operativ qrupumuz həmin vətəndaşlarla görüşüblər. Elə isə gəlin problemləri vətəndaşların dilindən eşidək. Şikayətim mən 1993-cü ildə Abşeron rayonundan sənəddə torpaq götürmüşəm. O devirlərdə şəhidlərimiz oldu, imkanımız olmadı. Daşı tökdük bura, sonra 27 il müddətində mən burada gəlib ev tikə bilmədim. Bu il sentyabr ayında gəldim evi başladım. Tikməyə gəldilər Suraxanı rayon icra hakimiyyətinin işçiləri məndən rüşvət istədilər. Mən indiyə qədər rüşvət almamışam, rüşvət verim. Xahiş eləyirəm sizdən. Mən evi hazırlayan müddətdə deputat seçkiləri idi. Nə idi? Heç kim gəlib yaxınlaşıb demədi ki, evi tikmə. Hələ bir dəfə də gəlib sökdülər, onda gəldi hakim elədi, sökə bilmədilər. Sökə bilmədilər. İndi mən yumurta satmışam, toyuq satmışam, mal satmışam. Gedin yoxlayın, kredit götürmüşəm. Mənim indiyə qədər özümün şəxsi evim yoxdur. 4 uşaq anasıyam. Mən uşaqlarım üçün bir kümə tikmək istədim. Gəliblər onu darmadağın, nə xəbərsiz. Mənim sənətim də var. Xırdalandan təmiz sənəd almışam arxivdən. Yerim, özümün yerimdir. Cəmaat pətəklə ev tikir. Suraxanı rayonu nəyə görə özə yerdə Xəzər binə bələdiyyəsi gəlib baxıb yerə deyib yer bizimdir. Ancaq gəl ki, Suraxanının icra hakimiyyətinin işçiləri, Suraxanının icra hakimiyyətinin işçiləri bilmədən mən getmişəm rayona, bir də mənə xəbər verdilər ki, sizin tikintini söküblər. Nəyə əsasən söküblər? Burada məhkəmə yoxdur, sanksiya verilməyib. Heç nəyə görə mən kasıb kətçiyəm, mən 27 il qəpik-qəpik yığdığımı 10.000 manat, mən 6.000 kredit götürmüşəm, 2 ildə o krediti ödəyirəm ki, heç olmasa yarı eləyim, sonra gəlim. Yumurta satmışam, toyuq satmışam, mal satmışam. Mən 4 uşaq anasıyam. Mənim qardaşım Qarabağ əlili, Əfqanistan əlili. Qaynım Qarabağ, Çernobıl əlili. 2 baldızım oğlu şəhid bir ayın içində. Bir qaynım oğlu şəhid. Mənim babam Reyxistaga bayrağı sancanda. Orada vırıblar, ensiklopediyada adı var. Mən dövlətin qarşısında nə eləmişəm ki, onlar gəlir mən xahiş eləyirəm sizdən. Mənə dəyən ziyan 26-sı Xocalı faciəsi idi. 26-sı, 28-i də bir mənə yox. Mənim kimi bir neçə kasıba şəhid ailəsinə, qaçqına gəlib evlərini dağıdıblar. Artıq dərəcədə sizdən xahiş eləyirəm. Mənə köməkli göstərəsiniz. Mən getmişəm, Nazirliyidə olmuşam. Daxili İşlər Nazirliyinə məktub ünvanlamışam. Respublika prokurorluğuna məktub ünvanlamışam. Sonra gəldim Mehriban xanıma məktub ünvanlamışam. Sizdən artıq dərəcədə xahiş eləyirəm. Sizin də mənə, mən yoxsa xarici səfirliklərdən özümə sığınacaq istəyib bu dövləti tərk eləyəcəm. Çünki bu dövlət qarşısında mənim 5 qardaşım olub, 5-i də əskərlikdə olub, onun Qarabağda olanı olub. Mənim qardaşım ayaqdan zəlildir, Əfqanistanda olub. Neçə vaxtlarla xəbər, nə günahımız var? Bizim başımıza bu oyunu açır Suraxanı icra hakimiyyəti. Kim arxalanır? Kim arxalanır? Mən indiyə qədər işləmişəm dövlətdə, indiyə qədər nə bir qəpik birindən almışam. Mən nə bir mənim hardadır 2000-im, 3000-im. Kiməsə verim. Mən onu tikə-tikə yığdım ki, gəlib deputat seçkilərində dinmədilər. Buraxdılar cəmaatın başını. Necə mən burada olmuyor, məhkəmənin sanksiyası olmuyor. Nə burdan neft keçir, nə burdan tok keçir, nə burda hamısı görürsüz ki, ərazi evdir. Mənim evimi niyə sökməlidirlər? Mənə xahiş eləyirəm, mənə dəyən ziyanı tez bir müddətdə mənə ödənsin. Mən hal-hazırda hazırlaşmışam özümü öldürmək istəyirdim. Mən o dərəcəyə düşdüm. Dedim içəriyə baxın, 7 kub taxtam gedib. O başqa millətin nümayəndəsidir, işləyib. Mən 1500 ona verməliyəm, verməmişəm. Mən 6000 kredit verməliyəm, verməmişəm. Mən heç bir şey məni niyə bu günə qoyublar? Xahiş eləyirəm, mənə dəyən ziyanı qəpiyinə kimi ödənsin. Prezidentimizdən xahiş eləyirəm.
döne döne. Size hiçbir resmi sanatı? Sanatçım, resmi sanatlarım var. Ancak bana bir çizgim yoktu. Çizgi için gitmişim Abşeron, Abşeron deyip git Surakhaniye, Surakhaniye gitmişim deyip git Abşeron'a. Orada kağızlarım da var, sanatlarım da var. Size bir resmi haberdarlık veya da şu haberdarlık olmuş? Hiçbir şey. Bir defa evvel dükkanda haberdarlık olundu. Ben de sanatlarımı yığdım. Ancak bir tane çizgini vermediler. Gördüm her taraf dikir. Hamı dikir. Bütün sanatlarım var. Bir tane torpaq pulunu ödemişim. Bir tane çizgiye göre onu da vermeyibler. Deyibler bizim açım kağızı gösteririm size. Surakhan'ı yazır ki biz yığıp gösterelim size mağam kardeşim. Hamısını yığmışam. Bu sanatların hamısını yığıp Surakhan'ı izle hakimiyetine vermişim. Bak bunları bir tane ahırıncı çizgini onlar bana vermeyip beni 10 defa 100 defa olardı onun için sana sıra kapı vereceğim ki onlar yazıp ki bu arazi bizim değil, bize ait değil. Niye geldim benim evimi haş edeyim, bana dayan ziyanı diyen bu değil. Sizə rəsmi xəbərdarlıq olunub indi də? Rəsmi xəbərdarlıq birinci mən evi tikəndə bəli gəldilər, onda sənədlərim Abşeronda idi. Hələ mən sənəd dedilər ev tikir, hamı tikir, mən də gəldim tikməyə. Sonra sənəd istədilər. Mən getdim Abşeronun arxivinə, çünki sənədin əvvəli məndə var idi. Getdim Abşeronun arxivinə, o sənədi oradan götürdüm. Gəldim rəsmiləşdirdim. Getdim torpağın pulunu ödədim. Sonra məndən dedilər, getdim əmlak komitəsinə. Əmlak komitəsində dedilər bu sənədlər lazımdır. Bu sənədləri də yığdım, hazırladım. Gəldim, getmişəm Tikinti Nazirliyində olmuşam, Mehriban xanımın qəbulunda olmuşam. Bunlar demək hökuməti saymırlar. Bunlar üçün hökumət yoxdur. Nə demək istəyirlər mən bilmirəm. Sonra bir çizgiyə görə, bir çizgiyə görə mənim sənədim olurlar. Bir çizgiyə görə bu boyda ziyanı kasıba vuracaqlarmı? Mən pulum olsaydı bu 27 il 26-sı Xocalı faciəsi oldu, 28-i də bir dənə mən döyürəm. Bir çox adamları bu faciəni yaşadıblar. Prezidentimizi xahiş edirəm, prezidentimizdən biz kasıbları eşitsin, bizi prezidentə qarşı qaldırmasınlar. Biz öz haqqımızı tələb eləyirik. Sizdən nə istəyirlər? Məndən nə istəyiblər? Pul, mən nə üçün söküblər bunu mənim qardaşım? Mənə o sualı verirsən. Siz bilmirsiniz məndən nə istəyiblər. Nə üçün söküblər onu? Mən acı orada evdə, orada evdə, orada evdə, orada evdə yaşayış da var. Mən deyirəm ki 93-cü ildə bizə dalbadala faciələr oldu. Sonra əlimiz qolumuz qurudu, gəlmədik. Nəyə görə söküblər bilirsiniz də siz? Mənə sual verirsiniz. Siz məndən yaxşı bilirsiniz onu. Yox, biz bilmirik, siz bilirsiniz. Bilmirsiniz, rüşvət sizə sökülüb. Xahiş edirəm mənə hər tərəfli mənim həm ailəmin şeyi qorunsun. Təhlükəsizliyi. Həm də ki mənim evimə kömək gəlsinlər. Necə eləyiblər? Elə də 7 kub taxtam gedib. 3000 daş gedib. 70 paçka sement gedib. Sonra gəldi mənim qardaşım fəhlənin pulunu o da xarici millətdir. Ona 1500 verməliyəm. Mən onu o mənə bağışlamaz ki onu. Mənə bağışlayacaq. Onu aparacağım Rus səfirliyinə gedəcəyəm. Pulu sizdən kim istəmişdi? Mənim pulu sizdən 50 nəfər gəlmişdi. 50 nəfər. Gedək bir-bir yığın icra işçilərin deyəcəm bunlardan hansı hansıdır. Mənim adları yadımda. Onlar gələndə özlərini təqdim eləmişlər vəsiqə ilə. Sənədinizi verin, özünüzü təqdim eləyin eləmədilər. Yox. Mənə nə sənəd demişəm verin sənədinizi. Mən sizə mən hökumətə pul köçürməyə demişəm razıyam. Mən hökumətə 200-dür, 300-dür nə qədərdir vergi öz torpaq pulumu da ödəmişəm. Mənim burada bir cizgini bura ora atıb, ora bura atıb mən dönə dönə BT-yə deyirlər, nə deyirlər, BT-yə getmişəm Abşeron. Abşeron zəng eləyib Bakı şəhər başına bilin torpaq idarəsinə. Ora məni göndərib Surakhaniyə, Surakhan göndərib 6 aydır mən bu yollardayım mənim qardaşım. Mən kasıbam, mənim nəyim var? Mənim heç nəyim yoxdur. Mən qəpik-qəpik yığmışam. Nə eləmişəm? Qəpik-qəpik eləmişəm. Evgen Reis Tikaçenkoyan. Burada mən dövlət başımız. Bu, ben neçəbərlərlə vurğulayım deyib ki, vətəndaşları incitməyin. Qoy vətəndaşı yaşasın. Öz evlərini tiksinlər. İncitməyin. İcra hakimiyyəti qanunsuz gəlib burada. Evləri sökün. Biz neçə dəfə burada olmuşuq. Bu yerdə hadisə baş verəndə biz olmuşuq. Siz burada nə işləyirsiniz? Mən fəhlə işləyirəm burada. 1500 maddədən mənim borcum var. İndi gəliblər qanunsuz hərəkətlər eləyiblər. Özlərin təqdimlərdən eləyiblər bu hərəkətlər. Təqdim. Onlar gələndə siz buradaydınız? Bəli. İcraçılar gələndə siz buradaydınız? Yox, birinci dəfə mən buradaydım, bəli. Nə istəyirlər? Rüşvət, pul istəyirlər, nə istəyirlər? Hər bir dənə bu vətəndaşdan 2000, 3000 aşağısı bunu istəyirlər ki, gəl tüm görün, gəlin evizi tik. Ola bilir, tələb edir. Qeyd edək ki, tikintisi sökülən vətəndaşın probleminə aydınlıq gətirilməsi üçün Surakhanı rayon icra hakimiyyəti ilə əlaqə saxladı. Yenə qəsəbəsində türmə arxası deyilən bir ərazi var. Onunla bağlı, o tikinti ilə bağlı söküntülər olub, vətəndaşlar gəlir şikayətlə.
Kimlerle kayarda bilərik? Biz kimlerle yine bilər, münasibet edilə bilərik? Vatandaşların özlerinden soruşun, görün o tikinti sənətləri var yoxsa yoxdur? Əmlak komitəsindən kadastro çıxarışları var yoxsa yoxdur? Orası aydındır, onu biz... Yoxsa deməli olmaz. İtiraf kimiyyətinin əlaqəsi saxlayın, ya da ki, şəhərsiz makam bitəsinin əlaqəsi saxlayın. Yəni, söküntü aparmaq, icra kimiyyətinin... Bakı şəhər itiraf kimiyyətinin, bir də şəhərsiz makam bitəsinin əlaqəsi saxlayın, onlar da dəqiq informasiya versin. Söküntünü olar mı aparırlar? Gördüyünüz kimi əlaqəli şəxsi münasibət bildirməsi üzümüzə dəstəyi yerə qoyması ilə sonlandırıldı. Halbuki məsul şəxs qanunun tələblərinə riayət etməklə ölkənin güzgüsü hesab olunan kütləvi informasiya vasitələrinin hətta şifahi sorğularına lazımi qaydada cavab verməyə borcludur. Sonradan əldə etdiyimiz məlumata görə həmin şəxsin Bərxudar müəllim olmasını öyrəndik. Mediyaya qarşı çəkinmədən kadrda görünən davranışla kobud hörmətsizlik edən icra hakimiyyətinin məsul şəxsi mediyaya qarşı belə davranırsa, artıq sadə vətəndaşlara qarşı necə davrandıqlarından xəbər verir. Daha sonra əməkdaşlarımız sözü gedən qəsəbənin narazılıq edən digər vətəndaşları ilə görüşüb problemlərini dinləyiblər. Gəlin bu kadrları da birlikdə izləyək. Qardaş, yolumuz izimiz bax bu gündədir. Hər hansı bir dövlət məmuruna müraciət edirik. Heç bir müraciətimizə əhəmiyyət vermirlər. Sadəcə olaraq prezidentimizin qabağında, qarşısında yalancı məlumatlarla, yalancı sözlərlə dövlətimizi qandırmaq istəyirlər. Günümüz saatımız bax budur. Evə gələn qonaq balı xəcalət çəkirik. Taksi çağırı xəcalət çəkirik. Yol iz bu gündə getmək olmaz, gəlmək olmaz. Uşaqlarımızı məktəbə apara bilmirik. Bu bir. Skoru gəlir, gəlmir. Qaz yoxdur. Yox vəziyyətindədir. Telefon da yoxdur. Liniya yoxdur. Dəfələrlə əhali müraciət eləyib, heç bir dövlət məmuru əhəmiyyət vermir bizim şikayətimizə. Sadəcə yalançı vədlər. 40% iki ayağını itirib, iki qolunu, iki gözünü itirib gələ bilmədi. Kalyaska ilə də gələ bilmədilər. Şəhid ailəsidir, Xocalıdan əksəriyyəti gələ bilmədilər. Gecə evlərində çəkin. Gələ bilmədilər. Rəşidov ağayar. Pensiyacı. 41 il müəllim işləmişəm. Bizim bu günə düşməyimizin kökünü danışmaq istəyirəm. Əsas sahib. Ailədə, ailənin bir rəhbəri olanda orada vaid intizam, xeyir bərəkət olur. Yaxı, deməli, ata özü üçün sərəncam verəndə, ana özü üçün, iki, orada iki tərəfli sərəncamlar olanda hərcməcik olur, xaos olur. Burada da bizim inzibati ərazi bölgümüzdə yanlışlıq var. İki rayona baxır. Xəzər rayonu, Suraxanı rayonu. Bütün kommunal xərclər gedir Xəzər rayonuna. Bir problem çıxan da Suraxanıya gedirsən, Suraxanı deyir, kommunal xərcləri Xəzərə ödəyirsiniz, gedin Xəzərdən tələb edin. Doğrudur, doğru. Xəzərə də gedirik, deyir, ərazi Suraxanıya baxır, gedin Suraxanıdan kömək edin. İndi biz bu Suraxanıya getmişik. Suraxanıya getmişik. Suraxanı icra hakimiyyətinin başçısı fevralın 13-də, bu ilin fevralın 13-də gəlmişdi, çəkilişə gəlmişdi. Baxdı, söz verdi, vəz verdi, indiyə qədər heç nə yoxdur. Sonra qaz yoxdur. Neçə dəfə Xəzər rayonu qaz idarəsinə getmişik. Ondan sonra baş qaz idarəsinə getmişik Xətai rayonundan. Hələ bizim yaşadığımız məhəllədə qaz xətti yoxdur. Ümumiyyətlə qazlaşdırılmıyıb. Cəmat, yox, bu tərəf cəmat öz vəsaiti hesabına çəkib. Onları da gəlirlər, dövlət gəlir onu, deməli, güya ki, dövlət çəkib. Cəmatın qoyduğu xərcə gəlir, batır. Yəni, belə deyək, rəsmiləşdirirlər ki, dövlət vəsaiti hesabına çəkib. Bəli. Lakin pulları ciblərinə qoyurlar. Pulları ciblərinə qoyurlar, cəmat öz xərci ilə çəkir. Qat xeyir görür. Sonra telefon xətti. Su probleminizdir. Həll olunur. Su olur. Yəni su yarıya qədər həll olunub. Biz özümüz öz vəsaitimizə çəkmişik. Sonra telefon məsələsi. Telefon yoxdur. İndi hansı dövrdə Sovet hökumətinin o qızğın vaxtında dağ kəndlərində telefonlaşmaq idi Bakıda. Biz Bakıda yaşayırıq. Bakıdır bura. Buranı Bakı adlandırmaq olmaz. Mərkəzimizdə. Nədir bu, mən bilmirəm. Ki, probleminiz, yol probleminiz. Ən böyük problem. Qaz, su, telefon, bəli. Böyük qəsəbədir, 65 minli əhalisi var.
65 min əhalisi olan bir qəsəbənin problemləri gör dəhşətli bir dərəcəyə çatıb. Dəhşətli bir dərəcəyə. Vallahi da ayrı bir şey demək istəmirəm. Gözünüzün qabağındadır hər bir şey. Danışmağa ehtiyac yoxdur burada. Sən bir vətəndaş kimi gələrsən bura mənim qonaq. Evimə gələ bilərsən qonaq burada. O günə taksi gətir deyə bilsəydim mən bura gəldim. 10 manat yox 100 manat da versən gəlməzdim mən bura. Yollarımız bərbat haldadır. Bak qaz turbasıdır sənə qurban. Öz vəsaitimizdən çəkmişik. Xəzər rayonu deyir mənimdir. Öz vəsaitim pulinalı qoyur. Şeybeldə cəmaatın vəsaiti ilə mən ağsaqqallıq eləmişəm. Yollarımıza tökülüb. Onu da icra nümayəndələri gəlib öz vəsaitinə bunları alıb qoyur cibinə. Biz ucə yığılmışıq. Xahiş edirəm mehribanla mən Mehriban xanım. Yox, Mehriban xanımla, prezidentimlə, baş nazirimlə mən xahişimiz budur ki, bizim yollara təcili sürətdə baxılsın. Məktəbimiz yoxdur. Bu mən pensiyanerəm, pensiyanerəm. 3 dənə məktəbə maşını olmayanda buradan durub 3 kilometr yol. 218-ə 5 kilometrdə Binə qəsəbəsinə necə gedim? İkinci qrup alıram. Vəsaitim də yoxdur. 260 manatı çatdıra bilmirəm. Xalqım xahiş eləyir. Sadəcə olaraq məktəb yeri ayrılmışdır. Məktəb yeri də var, bəli. Məktəb yeri ayrılmışdır. 4 hektar. Baxça yeri ayrılmışdır 4 hektar. Gedək çəkin göstərəcəm sizə. Hamısını bölüşdürdülər müəyyən dövlət məmurları. Hər icra hakimiyyəti yenilənəndə yeni öz üçün bir dənə ərazi kəşf eləyir. Bölüb satmaq üçün. Getdi məktəbin, bu boyda əhalinin məktəbinin yerini bölüşdürüb satıb. Köhnə başçının yanında aşağıda da ayrılmışdır. Bu cəmaatla olmuşam, cəmaat bu da bacılar. Dəfələrlə olmuşum köhnə başçının qəbulunda. Təzə Əziz Əzizovun da qəbuluna getmişəm. Birinci qrupla məni qəbul elədi. 50 nəfər xalqın içindən ikimizə qəbul elədi. Birinci qrup danışandan sonra mənə dedi, Aqsaqa sən deyirsən ki, baxmışam YouTube-da, sən Xəzər rayonuna da gedibsən Suraxaniyədə. Dedim, bəli, nümayəndələriz bilir. Daşı-daşı üstə qoyan kimi nümayəndələri gəlib cəmatın başını kəsir. Amma bir iş, fakt, bir yer zad yoxdur. Rüşvət deyirlər, rüşvət. Xahiş edirik İlham Əliyev Neftçalada necə başçı ilə zad elədi. Burada da hamı üzə çıxsın. Xalq belə əzilməsin. O köhnə keçmiş dövrdə gör. Xahiş edirik bu işə baxılsın. Baxılmasa yenə də Mehriban Əliyevə hamımız gedib Mehribanın qabılında olacaq. Sabah yox birisi gün. Əgər buna baxılmasa. Aydındır. Dəfələrlə pul ayrılıb televizorda elan eləyiblər ki, Binə qəsəbəsinə 4 milyon, 5 milyon pul ayrılıb. Hani bu 5 milyon, 4 milyon Binə qəsəbəsinin harasını çəkiblər? Heç bir yerini çəkməyiblər, yalandan danışırlar. Sadəcə ancaq televizorda bizə elan eləyirlər ki, pul ayırmış. Bu da dövlət məmurları, dövlətimizi alladılar. Hakimiyyətinə tabedir. Bu ərazi. Bu ərazi Suraxan rayonunun icra hakimiyyətinə tabe olduğu üçün qardaş, bir tikinti olan kimi Suraxan rayonunun icra hakimiyyətinin nümayəndələri tökülüb gəlirlər bura. Və deyirlər ki, bəli, 1000 manat, 1500 manat rüşvət alırlar bu cəmaatdan. Adlarını saralamıram. Dəfələrlə biz qəbulunda olmuşuq. Yəni getmişik. Suraxan rayonunun icra hakimiyyəti. Bizim tələbimiz budur ki, qardaş, pul tələb eləyirsən, gəl. Dövlət pul ayırıb, neçə milyon pul ayırıb yollar üçün. Birinci Suraxan rayonu icra hakimiyyətinin qabağından başlayırlar. Halbuki ki, bu cəmaatın birinci güzarağını düzəltməlidirlər, yaşayış yerlər. Səbələr, mən uşağımı məktəbə apara bilmirəm. Elə imkan, ailə var ki, imkanı yoxdur bu marşruta, servisə pul ayırmağa. Qardaş, bu cəmaat əziyyətlə, bu yolu necə keçək? Bu xahiş edirəm, bir vətəndaşım, ölkəmdən, ölkəmin başçısından, yəni prezidentimdən və o məmurlardan, hazır yan məmurlardan gəlsinlər bizim yolumuzu, güzaramızı düzətsinlər. Bu cəmaat, bu ağsaqqal, bu xəstə insanlar, bu cəmaat əziyyət çəkməsin bu yol. Vəssalam, Allah köməkiniz olsun. Əmək veteranı Adil Hüseynov. Göz qabağındadır, qardaş, görün, çəkin, yolu bir çəkin, göstərir. Bütün cəmaat bilir ki, yol abadlıqdır, yol bərəkətdir, yol Allah yoludur. İlk növbədə bizim dərdimiz Allah yolundan, təcili olaraq buna köməkli göstərmək. Bu ərazi bizim Binədən Soxoza gedən, Sağa gedən yoldur.
Heç kim onun adresini, ünvanını dəqiq deyə bilmir ki, bunu rəhbərlərimiz bilməlidir. Rəhbərlərimiz bilməlidir. Nümayəndələr, yerli icra nümayəndələri bilməlidir. İcra nümayəndələri bilməlidir ki, bu yol haradır. Ünvanını dəqiqliklə, əsasən burada çəkməklə gəzmək lazımdır. Çəkmək də indi satışda azdır. Həsənova Sədaqət. 7 ildir burada yaşayıram. Mən elə bura gələndən bizim bu küçə belə sel olub da. Yollarımız yox. Kanalizasiyamız yox. Kanalizasiya olmalıdır ki, nə olsun, şey belə pul yığdıq, töktük maşınla şey belə batırdı, belə dəniz oldu. Bu suba bu evdə yaşayıram. Yəni öz vəsaitini? Öz vəsaitimizə şey belə tökmüşük, maşınları batırıb belə olub da. İndi də ki, bu su, bax belə, buna mən düzətmişəm. Bu su belə gedir, oradan bax göldə. Oradan vurur mənim evimin padvalına. Xahişiniz nədir xanım? Xahişimdir ki, bu yolu düzətsinlər, mənim padvalımdan su çəkilsin. Padvalım bu dəqiq suda. Bu su belə gedir mənim padvalıma. Məcidov Qızılgül. Məktəb uzaqdır, uşaqlar gedib gələ bilmir. Yol bərbaddır. Təsəvvürlər buradan yola can cama səhər-səhər işə gedir. Maşrut yoxdur. Çətinlikdir, çox çətinlikdir. Kanalizasiya yoxdur, telefon yoxdur. Nətər insan yaşasın? Skola çağırsan, skola gəlmir. Qabağına çıxmalısan, yarı yola can uşaq qaçmalıdır skolanın qabağına. Bir küçə adı yoxdur, sağa gedən yolla tanınır. Bu boyda məhəllə sağa gedən yolla tanınır. Mən Mürşidov Səbəy özüm Kəlbəcəriyəm. Qaçqınam. Torpaqlarımızda 30 ildir işğal altındadır. Mən bu da ilk öncə tikdiyim torpaqdır. Özüm tikirəm. 15 manata tikintidə fəhlə işləyirəm. Bu formada gətirib bu vəziyyətə çatdırıram. Ondan əlavə də bax Ağa Səlim müəllim 1. Samir 2. Pərvin 3. Kimdirlər onlar? Onlar icraçılar. Qardaş, bir dəqiqə üzr istəyirəm. Bu gəlirlər, hamısı bir yerdə gəlir, gəlir, özünü təqdim eləmədən gəlməlidir, bir özünü təqdim eləməlidir, bildiriş verməlidir və yaxud nəsə bir eləməlidir. Bu da, bu da söktüyüm binadır. Bak, görsən, tikdiyim budur, söktüyüm özüm tikirəm. Tikintidə özüm fəhlə 15 manata işləyirəm. Özüm kirədə qalıram, qapılarda qalmışam özümdə. Amma icra kimi o ki, Ağa Səlim müəllim ki, var ha, gəldi ki, mənə dedi ki, gətir pulunu verməmiş, sən pul deyilsin, tikə bilmərsən. Yəni, açıq aydın, özün təqdim eləmədən heç bir sənət vermir, heç bir sənət. Özümünlə torpaqsan, bütün evlərin hamısı davir nusunandı, etibar nəmədi, bir də prezidentə sənəncamıdır. Verilir əkinlər üçün verilir. Mən də onu başa düşürəm əkinlər üçün verilir. Amma yaxşı, əkinlər üçün verilirsə, niyə bəs evlər tikilir? 2000 alıb, niyə 2000 alıb evlər tikir? Mənə hələ Pərvin, o ad şəxs xahiş edirəm. Həmən o ad verməyən şəxs, Pərvin, sonradan gedib kafedə oturub, kafedə həmən millətin pulu ilə oturub, kafedə yemək yiyirlər. Həmən o şəxs mənə deyir ki, sən bu Azərbaycanda yaşamağa ixtiyarın yoxdur. İndi günü, bugün gəlsin, üzünə durum deyir. Deyir ki, Pərvin, ondan sonra Röşən, Samir, ondan bir də Ağa Səlim müəllim. O da Hövsanındır, Xəzərindir, kənd səfəridir, bilmirəm. Mənə deyir ki, deyirsən burada yaşaya bilmərsən, niyə yaşaya bilmərəm? Deyirsən, yaşaya bilmərsən də, get sən torpağını Ermənistandan tələb edir. Mənim o torpaqlarım 30 idi, erməni işğal altındadır. Gəlin məndən pul istəyir. Bütün dövlət, prezidentimiz İlham Əliyev cənabları, ondan sonra Mehriban xanım, bütün əlillərə, qaçqınlara, veteranlara, hamısına bir-bir yardım göstərir, hamısına. Amma bu şəxs gəlin mənə deyir ki, tikə bilmərsən, sənin ixtiyarın yoxdur. Hansı prezident özü bütün hamıya yardım edir. Sənin ixtiyarın var ki, gəlin mənim torpağımı sökəsən. Bəli, getmişəm Əziz müəllimin yanına. Əziz müəllimin qəbuluna da getmişəm. Bir dəfə getmişəm, qəbul eləməyib, ikinci səfərdə getmişəm, qəbul eləyib. Mənə deyib ki, bəs belə-belə, biraz gözlə, dedim gözləyərəm. Sonra bir də getdim, dedi adı nədir, sənin o torpaqlarda tikinti aparıla bilməz. Axı, mənim gözüm qabağında tikinti gedirsə nə tər olur? Deyir, get Bakı şəhər icra hakimiyyətinə kağız al, get mənə. Yaxşı, Bakı şəhərinə icra hakimiyyətinə kağız alıram. Bəs Suraxanı icra hakimiyyəti, sən nə üçünsən? Niyə mən Bakı şəhər icra hakimiyyətinə getməliyəm? Hansı sənədiyə görə? 2 metr hündürlüyündə sadəcə mənim torpağın çıxarışı mülkə sənədlərini. Mülkə sənəti bütün hamısı. Bu əhali burada hamısında bir etibar namədir. Bir də prezident sərəncamıdır. Kimin vəsaiti gücü var, gedib çıxarış eləyə bilir. Kimin gücü yoxdur, pulun verir. Mənim imkanım olmadığına görə mən özüm bu gedək harda yaşadığımı sizə göstərim. Yəni evim yox, eşim yox. Yoldur, qardaş. Bu heç olmaya bir nəsə bir əlac eləyin də bu yola da. Biz də rahat gəlib gedib çıxaq da. Baxın da balotya. Maşın düşür, maşının içi dolusu. Ya, belə olmaz axı, belə yol olmaz. Bu boşda maşınla mən girirəm balotaya, içi dolur su ilə maşın. İmkan olsa, imkan daxilində baxın da bu yollara da baxın. Sağ olun.
Bu meseleyle de bağlı Suraxanı rayon icra hakimiyyeti ile əlaqə saxlamağa çalışsaq da desteği kaldıran olmadı. Susmaqları və xoşa gəlməz davranışları ilə məsul şəxslərin özlərini vətəndaşların ağası kimi nümayiş etdirmələri heç də onların ağa olduğunu təsdiqləməz. Azərbaycan hüquqi dövlətdir. Bu ölkə qanunla idarə olunur. Azərbaycan hüquqi dövlətdir. Bu ölkə qanunlarla idarə olunur və xalqın etimad göstərdiyi şəxsiyyət, xalqın sevimlisi cənab İlham Əliyev bu ölkənin prezidentidir. Ölkə prezidentinin apardığı islahatlar xalqın rifahının yaxşılaşdırılmasına yönəlib. Məhz buna görə də ölkədə cənab prezidentin səyi ilə kadr islahatlarına da start verilib. Təyin olunan bütün icra başçılarına ölkə prezidentinin birinci tapşırığı insanlarla görüşüb problemlərini dinləməkdən, insanların incidilməsinə yol verilməməsindən, özbaşınalıq edənlərin ciddi cəzalandırılmasından, bu ölkədə heç kimin toxunulmaz olmaması mesajını verməkdən ibarət olub. Görünən budur ki, bəzi icra hakimiyyətlərinə hələ də bu mesajlar təsir etmir. Əminik ki, Suraxanı rayon icra hakimiyyəti bundan sonra qanunun tələblərini rəhbər tutacaq, ölkə prezidentinin humanizm siyasətini özlərinə örnək kimi qəbul edib vətəndaşlara qarşı zülm kampaniyasından əl çəkib, daha humanist davranacaqlar və vətəndaşların problemlərinin həllinə səy göstərəcəklər. Qarşı tərəf mövqeyini bildirmək istəyərsə, mövqeyini dinləməyə hazırıq. Bunu hansı vaxtdan danışaq? Sabahları deyək, mənim üzr istəyirəm, bir balam var. Mənim özüm könüllü olaraq, birinci qrup 50 olaraq, kinçikam qalıb evdə. Təzədən döyüşçülər cəmiyyətinə yazılmışam könüllüyə. Niyə yazılmışam? Mənim şimayət elədədim, müsahibə götürdülər. Niyə yazıldım? Dedim, kasıbın balasının biri, mənim balam, gedib bugünə düşüncə, mənim bir əyəmini hava cümlə müdafiə edin, zendikan. Bir əyək lazımdır zendikanı idarə eləməyə. Mən onu idarə eləyə bilirəm. Qəşətə bilirəm. Mən gedib orada minamiyyot tatsalar, şəhid olsam, biləcəm ki, yarımı şəhid eləmişəm, yenə də şəhid olmağa qadirəm. Onun üçün, bu indi sabahlar müharibə başlasa, bu çevirənə, hamısı cavan körpə uşaqlardır. Bu uşaq burada yetişir.